Bugün sizlerle birlikte sadece Azerbaycanlı ressamlara ait olan bir galeriyadayız. Bu galeriyanın en büyük xüsusiyyəti odur ki, tələbədən, az yaşlıdan itibaren büyük uşaqlara kadar herkesin resimlerine bu galeriyada yer verilir. Biz demək olar ki, Azərbaycan rəssamları əsərlərini satırıq, sərgiləyirik, satırıq sözü biraz başqa cürə gəlir. Çünki qalereya bir sənət ocağıdır, məbəddir bir növ desək, harada bir, hər əsərin biri bir teatrdır. Gəlib gəzənlər şəkillərə baxmaqla bərabər uşaqların şəkil çəkməyinə də gəlib baxırlar. Onun özün başqa duyğuları var. Maraqlıdır. Hər bir şəkildə Bakını, Azərbaycanı, keçmişimizi görə bilirik. Ona görə də çox gözəl. Məsləhət görərdim ki, bizim cəmiyyətimiz xəbərdar olsun belə yerlərdə. Rəssamlığın sirlərini çalışıram tələbələrə, şagirdlərə, abitentlərə öyrədim ki, bir növ bu belə deyək də Loridin deyirlər ki, ötür-ötürdür də bu. Yəni ki, mən bilirəmsə, mən öz bildiyimi də gələk öyrədim ki, bir növ bu incisənəti davam etdirək. Amma müəllimlik, mən deyərdim, rəssamlıqdan daha artıq çox çətin və məsuliyyətli bir peşədir. Çünki müəllim tək rəssamlığın sirlərini yox, bir növ vətəndaşlığı, vətəndaşın rəssam olmaq tərəfini öyrədir. İnsan birinci vətəndaş olmalıdır ki, sonra ondan sonra vətəndaş kimi rəssamlığın nə olduğunu başa düşsün. Çünki biz tək Azərbaycanda yox, Azərbaycanın kənarında da bu incisənəti öz mədəniyyətimizi, adət-ənənələrimizi və bir növ xarakteri, xüsusiyyətimizi göstərməli ki, biz kimik. Axı, o niyə mənim portretimi çəkmək istəyir? O qədər gözəl qız var ki. Mən təkcə sənin üzvünün cizgilərini çəkmirəm. Mən sənin qəlbini, duyğularını, arzularını çəkirəm. Axı, bu çətindir. Çox çətindir. Yaradıcılığın isə heç bir sərhədi yoxdur. Artıq o vətəndaşlığını əsərində göstərə bilir. Yaradıcılığın hər bir sahəsinin həddi-hüdudu yoxdur. Rəsimdə onlardan biridir ki, hər fırça zərbəsi ilə yeni bir dünya yaradılır. Bakıdan Lalə Qurbanova, Amerikanın səsi üçün.